Bir grup vətən müharibəsi qazisi və iştirakçıları Müdafiə Nazirliyi önündə aksiya keçiriblər. Müharibə iştirakçıları bir ildən də çox müddət keçməsinə baxmayaraq, savaşlarda iştirakçılarına görə hələ də heç bir mükafat almadıqlarını bildiriblər. Aksiya zamanı korpus komandiri general-mayor İlqar Lətifov haqqında iddialar da səslənib. Ən böyük problem bizim korpus komandiri, general-mayor İlqar Lətifov. Ona görə ki, o insan rütbə vəzifə almaq üçün bütün şəxsiyyətin əziyyətinə istifadə edir. Günü bu gündə mən deyirəm, qaçmıram, dammıram gözümü. Onunla bərabər əzamın behdir. Ya bu insanlar döyüşə əmr verdilər, amma özləri hadrutda malı heyvanlaşdılar, nədir, maşın daşıdılar. Allah hansı ki, yəni baxmam, sifayə ferması. Ya bu reallıqdır, bu əskərə payı gəl, əskərin payını giyirdilər. Bu xalqdan nə istəyir, bu oğlu da 30 yıl sonra qələdə səncə yaşatmışsın. Bu ödəyib bizə verdi yüzləri. Hazırda general çalışır mı ordusularda? Generalı nə bilim, gələn yüz əsəsini qaldırırlar yuxarı. İnşallah biraz da çox yemək üçün qaldırırlar yuxarı. Azamın onu patoşka verəcək. Və bütün döyüş o hamısı buradadır. Biz o insanı görməmişik. Üzr istəyirəm ifadəmə görə bunu deyim, biləsin. Döyüş qutarandan sonra bizi saldılar, Cəbrarovun Daşkəzən gəldi. Sadıqda qaldı. Yəni ki, gənc insan, it doğub balasını orada saxlamazdı suyun içində. Biz orada saxladılar. Həmən orada olan uşaqlar böyrək xəstəliyi, ciyərinə ləkə çıxdı. Sağlamlığı itirən uşaqlar oldu, yeriyə bilməyən uşaqlar var. Yəni bu cümlə biz hadisələrlə üzləşirik, yəni görmüşük. Orada da şey, müraciət etməmişik, mənim öz danışığımla müdafiə nazirliyim. 14 dəqiqə 20 saniyədə danışığım var. Deyib, hə, yaxşı həll olacaq. Onunla bəri, nə telefon açırlar, nə bir şey. Bir dənə burada bir kömür yığırlar, filan kəs gəlir. Amma orada deyir ki, acından ölürük də, nə qədər ot yemək olar. Qoyun zat görürük ki biz. Heçsə baxan yoxdur. Əzamı çıxır ki, yaxşı olacaq səbr edin. Ay, niyə səbr eləməliyəm? Sən rütbə vəzifə alırsan, bizi qırdırırsan. O cüzdən də general mayor, İlqar Lətifov. Bak, verdiyin kişi sözü vardı. Sıran qalanır, kişi kimi. Siz döyüşün, mən sizin haqqınızı tələb edirəm. Gəl, deyək, kişi döyüşən olur. Kimin sözü var? Həmən general, həmən Əzamın qohumlar, hamısına deyirəm. Mən sağam, yaşayıram, yerim bəlli, yurdum bəlli. Gəl üzvələr deyək ki, sən səhvsən. Mən bilirəm ki, mənim qardaşlarım haqqı yeyilir, mənim şəhidlərim haqqı yeyilir, qardaş. Kaska branşımız döyüşə girən oğlanlar oxuyur, qardaş. Rabitəsiz olan biz döyüşə girmişik. Allaha min şükür, həmd olsun Allah ki, üzümüz açıldı bizim.